bir bu şəhərin müxtəlif təmsilçiləri müxtəlif adlar altında vaxtilə Azərbaycan çempionatında iştirak ediblər və həmin o Xəzər komandası 92-ci ildə Neftçi Azərbaycan çempionatları tarixində ilk məğlubiyyət verir. Və start heyətlərini indi keçəcəyik. İşte meydan sahibləri 94 Rəşad Əzizli müdafiədə 15 kapitan Rostan Abışov, 25 Kirill Petrov, 5 Anton Krivatsuk, 21 Məhəmməd Mirzəbəyev, orta xəttdə 6 Rəşad Sadiqov, 8 Emin Mahmudov, 10 Delis Mezakoli, 7 Namiq Ələskərov, 11 Ignacio Herrera və Sumqayıtın start 11-li qapıda 1 Fərhad Vəliyev sabiq neftçili, 2 daha 1 sabiq neftçili Rahil Məlikov, 3 Vurğun Hüseynov, komandan kapitan 6 Kamal Mirzəyev, 9 Amir Yunanov, 10 daha 1 sabiq neftçili Cavid İmanverdiyev, 14 Bəxtiyar Həsən Alızadə, 18 Tural Axundov, 19 Azər Salahlı, 32 Rəşad Eyyubov və 97 Xəyal Nəc. Kamal Mirzəyev ötürmə dərhal irəli getdi Sumqayıt, maç başladı, Rəşad Eyyubov topu saxlaya bilmir, uzaq. Emin Mahmudov yerini yetirdi, Fərhad Vəliyev yumruqlayını uzaqlaşdırdı, top yenidən Emin'ə qismət olur. Top Emin Abdullah basın və gol! Neftçi qolla başdı yerinə, bir kulbit gəldi Abbasovdan. Oyunun 3-cü dəqiqəsində Sumqayıt üçün şok və Tərlan Əhmədovun start heyətindəki tərcihi özünü göstərir. Abdullah sabiq komandasını cəzalandırır, dərinliyidən bir ötürmə gəldi. Vəziyyət yox idi, çünki Mir Abdullah çıxırdı orada ofsaytdan, amma indi ofsaytdan əgər oyundan əvvəl kimsə Tərlan Əhmədova Mir Abdullaya stavka elədiyi üçün qınam kənarına baxırıq. Mir Abdullah çıxır oyundan kənar vəziyyətdən ötürmə anı mübahisələr açıq epizoddur deyərdim. Bir xətt üzrə idi, ya bir neçə santı fərq ola bilər, amma istənilən halda Mir Abdullanın Fərhadı keçməsini və fərqlənməsini qeyd eləməyə dəyər. Mövsümdə ilk qolunu vurur gənc forward və Neftçi qolla başlayır. 1-0, dərhal irəli atılır ikinci qolu üçün Namiqdən ötürmək keçmədi. Herrera, tək qalıb Rahim Məlikovla Herrera, Herrera sol ayaqla zərbə, Fərhad qaydan top, daha bir zərbə Namiq, Mir Abdullah ikinci zərbəsi, yenə Fərhad, inanılmaz start bu qarşılaşmada, müdafiəsində böyük çətinliklə uzaqlaşdırır və Rauf Cabbarov fit verir, nəfəs kəsən yanılmamışdı. Neftçi 3 dəqiqə 2 dəfə fərqlənə bilərdi, 1 dəfə qol vurdu indi, epizodun təkrarı 2 dəfə təkrar zərbəni müdafiəçilər uzaqlaşdırdılar. Namiq və Mir Abdullahın ifasında dublə çox yaxın. Təkrarına baxaq, Sumqayıt dərhal cavab verə bilərdi. Duran ötürməsi müdafiənin arasından çox gözəl açıldı Amil Yunanov. Başla da yaxşı vurdu yerə, ustalıqla, savadlı, əsr hücumçu xas tərzdə, amma Rəşadın əyaqla müdaxiləsi həlledici oldu. Rəşad Sadiqov, ondan bir yumuşaq ötürmən, Rahim, top nəzərəsiz qaldı, Fərhad özünü yetirir, davam eləmək olar, deyir, Avcan Barov, Fərhad dərhal başladı, uzun ötürmən, Ramil Yunanov, Nəsir Herrera zərbəsi yaxın küncdən, top qapını yanından keçir. Yaxşı gəldi, Cemil Ignacio bu hücumu qur. Bax burada Damanla gözəl oynadılar, ardınca Emin gördü ki, Ignacio cərimə meydançısının xətti üstündə açılmağa. Hazırdı, ötürməni də yaxşı elədi onu, amma Naçonun Herrera'nın zərbəsində azacıq dəqiqliyə çatmır. Bəlkə uzaq küncə vurmaq daha... Zərbə vura biləcəyimi, Amir Yunanov və Rəşad Əzizli, mükəmməl zərbə və mükəmməl seyv! Yenidən Amir Rəşad dueli və yeni Neftçinin qapçısı bu duelidən qalib ayrılır. Epizodun təkrarı, burada top nəzarətsiz qaldı, zərbəni heç cür bəxtiyə vura bilmir, müdafiəçilərdən qayıdır, vurğundan qayıdır, Rəşadın zərbəsi, daha doğrusu Amilin zərbəsi və Rəşadın seyvi. İndi Neftçinin güclən zərbəsi, Neftçidən 5 nəfər gəlib ora, mərkəz müdafiəçilərinin hər ikisi. Turaxın da zərbə meydançısında yerdə qalır, Rəşad baxırıq və penalti, penalti göstərir Rauf Cabbarov, Herrera müdafiəyə köməyə gəlmişdi amma qaş düzəldən yerdə göz çıxardı Neftçi futbolçularının, çılğın etirazı da yoxdur. Təkrarına baxacaq, mənə elə gəldi ki, qayda. Təkrar baxaq, Herrera gecikdi və toxunur orada. Penalti gecikmişdi, rəqibin əyağına birbaşa müdaxilə. İrəliləməsinə imkan vermədi Sumqayıt üçün. Tural Axındov, penaltiləri yaxşı vuran futbolçudur. Baxdı, pauza verdi Tural, yaxınlaşdı, zərbəsi və 1-1! Sumqayıt hissə bitməmiş bərabərliyi yaxalayır. Məcazi mənada deyirəm, çünki Samir Abbasovun o ciddi görünüşünü dəyişmək asan məsələ deyil. Tural özü qazandı penaltini və özü də ustalıqla sakincə yerini yetirdi.
Neftçinin əfsanəvi futbolçusu İqor Ponomaryovun oyununu biz çoxumuz görməsək də xronikada onun penalti zərbələrini yerinə yetirmə bacarığını görmüşük. Ona bənzər bir zərbə. 1-1. Qapıdan keçmir Namiq Ələsgərov. Mübarizədə Ruslan da gözləmirdi əlbəttə topun o cür sıçrayacağını. Bir Abdullah Abbasovun başla zərbəsinin qapı tirində, qapı tirindən qayıdan topun təkrarı. Bəli, Fərhad itirmişdi qapını, topa müdaxilə çıxdı və biraz bəxti gətirdi bu epizodda. Kəmzər də qeyd eləmək lazımdır, mübarizəni utdu, topu indirdi ora və bir də bəli, Ruslan toxunuşu yox idi, amma mane oldu sadəcə Amilə. Sol cünahtı Herrera, cənimi mentajasında Herrera, uzaq küncə baxdı Herrera, zərbəsi uzaq küncə sol ayaqla dəyək deyil. 45-ci dəqiqə Neftçidə hesabda önə keçmək imkanı bağlamışdı artıq bucağı Orğun Hüseynov və Herrera. Ya qarşılıqlı qolları, erkən qol gəldi Neftçidən artıq 2-ci dəqiqədə. Amiq Ələsgərovun zərbəsi canlı səhətdən qayıtdı. Qayıdan topu uğrunda mübarizə. Amir Yolan cərbə məsələsində boşdu amma Rəşaddan əvvəl Krivatsuk araya girdi və burada təhlükə. Emin Mahmudov. Öndürəyə doğru başla zərbə Barqasdan. Amma bu zərbə də alınmadı, top meydan da tərk eləməyib. Emin Mahmudov biraz ləngidi, hər halda mübarizə dəstəkləyirlər komandanı. Emin Mahmudovun ötürməsi Turab Axundov. Rəşad Sadiqov, Rəşad Sadiqov zərbəsi bərbad alındı. Ərkənd bomboş idi qarşısı, həm rahatlayıb. Bax burada bir qədər əvvəlki episodda Rəşad Eyyubovun qaydan. İndi Fərhad Vəliyev təcrübəli qapçı. Soyuqqanlı oynadı. Neftçi pressingi var. Əman Acıyev topu hələ keçirə bilərdi. Qayda pozuntusu varmı? Hakimlərə baxırıq. Hər birimiz yoxdur bildirir Avca. Kamala dəydi. Yenə xəyala düşdü. Xəyal. Rəman cərimə meydançasına ötürmə. Yüksək top. Barqas. Müdafiəçidən qaydırı. Elnur Cəfərov və mühtəşəm seyf. Fərhad Vəliyevdən yaxın məsafədə Neftçinin bütün futbolçuları başını tutdu. Fərqlənə bilərdi Elnur Cəfərov. Meydana çıxar çıxmaz demək olar ki, amma Fərhad da zərbəsi. Yenə fırlat topu, burada artıq hər kəsi yan keçirir. Həmə qədər dəfələrlə olub, bir dəfə də qol vurmağı bacarıb. Bir qədər əvvəlki episodun təkrarı yaxın məsafədən bir neçə sıçrayış və Fərhad son anda ayağını qoydu və top qapının üstündən açdı. Bəli, toxunuş sonunda məhz Fərhad Vəliyevdən idi. Hərçənd birdən-birə üç ayaq uzanmışdı orada. Düz Barqasın qarşısına düşür, amma oyundan kənar vəziyyət var idi artıq. Rəşad Eyyubov baxdı, zərbə indirdi düz ilə. Rəşad Əzizlinin dayandığı küncə gedirdi top və qapdı. Rəhman baxdı, göndərdi topu. Başla Zəmir Usta yenidən təhlükəli zonada diqqət yetiririk. İndirirdi orada yəqin ki, kapitan. Burada qayda pozuntusu yoxdur, əksizmə çıxır. Namiqin burada topu indirmək imkanı yox idi. Son ümidi elə bəlkə zərbə, topu bəlkə aşırmaq ola bilərdi, amma bu iş dəyanıb sanki oradan mənəvi cəhətdən komanda yoldaşına dəstək verir. Barqas topu yaxşatdı qarşısına, Barqas. Çox top, Cəfərov siqamətdə, Elnur Cəfərov. Elnur Cəfərov qapısında keçir zərbəsi. Qapı xəttinə paralel və top qapının yanından, qarşısından keçdi və out-a çıxdı. Deyərdim oradan. Qol vurmaq çətin işini çox gözəl açıldı. Yaxşı mövqəyə Nur və bəxti gətirir Sumqayıtın bu episodda şikar şəkildə. Neçin ikinci hissədə ikinci real qol imkanı. Qaydan topa Derlis cavab deyirdi Amil Yunanovla. Orada mübarizə aparacaq mı? Rəhmanın zərbəsi və qol! Rəhman Acıyev faktik olaraq künc zərbəsi kimi qol vurdu. Qapı xətti üstündən cərimə zərbəsini mükəmməl yerinə yetirir Rəhman Acıyev. Mən hər kəsə ötürmək gözləyirdim, amma deyirim ola bilə. Biraz da Fərhad Vəliyevin uğursuz oyununu qeyd eləməyə dəyər və son vaxtlar trend olmuş qol sevinci Rəhman formasını hər kəsə göstərir. Təkrarı gözləyirik Rəhman Acıyevin. Bu mükəmməl...
Əlbəttə sarı vərəqə formasını çıxardı. Önəmi yoxdur. Təkrarə baxaq. Bir başa zərbə və Fərhad Prinsipçə dayandığı yerdə idi, amma görünür ki, Vəliyev də ötürmə gözləyirdi. Və bu zərbənin qarşısını ala bilmir. 2-1 son dəqiqələrdə Neftçi hesabı önə keçir. Bu ifadəsi. Baxaq. Zərbə dəqiqə alınmır. Son dəqiqələrdə hər halda son saniyələrdə Sumqayıt məğlubiyyətdən qaça bilərdi. Belə görünür ki, bu sondur. Qapıdan zərbə vurur.